Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Füzuli Dövlət Dram Teatrının kocaman aktrisası Məryəm Məmmədova vəfat edib. Bakius xəbər verir ki, aktrisa uzun müddətdir ki, ağır xəstəlikdən əziyyət çəkirdi. Qeyd edək ki, Məmmədova Məryəm Eyvaz qızı 1949-cu il iyulun 01-də Füzuli rayonunda anadan olub. İşlədiyi müddətdə anar təhminə və zarda təhminə Cəfər. Cabbarlı Almazlı xanım Naz Akverdiyev Dağlan Tifakta Nazlı Qacarqabanı səfərində Toyuq, Məmmədov həmyerlilərdə xanın Məmmədov sevməyə vətən yaxşıda Nurcan nənə, Səfərli Qarabağın qan ağlarda sona və sairə digər obrazları yaradı. Həmçinin Mədəniyyət Nazirliyi tərəfindən Fəxri Mədəniyyət İşçisi Döş Nişanı ilə təltif olunub. 2019-cu ildə yaş həddi ilə əlaqədar təqaüdə göndərilib. Füzuli Dövlət Dram Teatrının kollektivi mərhumun ölümündən kədərləndiyini bildirib və ailəsinə səbir diləyib.